Mernos xalının xalça dünyası MMC tərəfindən bu şəhid ailəsinə, anasına və evlatlarına hədiyyə olaraq düzəldilib bir təmənnası şəkildə anasına əllərindən öpürəm, uşaqların evlatlarını da gözlərindən öpürəm. Bu bizim borcumuzdur, fəxrimizdir, qurur duyuruq ki, bu gözəl qardaşlarımızın şəkilini əsər kimi xalçıya toxundurduq, ünvanına göndəririk. Bu təşəbbüs nədən doğdu? Bir vətəndaş kimi, bir Azərbaycanlı kimi bizim vəzifə borcumuzdur. Biz bunu belə görürük. Biz əgər bu gözəl layihəni əldə elədik ki, bütün analara, bütün onun evlatlarına, dəyərli ana-bacılarımıza təsəlli hədiyyəsi olsun və evlərində bu şəkilləri görsünlər, qurur duysunlar. Necə ki, biz qurur duyub bu şəhidlərimizin şəkillərini hal-hazırda gətirib ünvanlarına çatdırırıqsa, onlara sevinç bəxş ediriksə, nə mutlu bizə. Bugün yaşayırıqsa, bugün nəfəs alırıqsa, bugün bu xoş gündə isə bu qardaşlarımızın, şəhid qardaşlarımızın səbəbinədir. Və biz onların ailələrinə həmişə xoş münasibət diqqətdə saxlamalıyıq. Bundan sonra da illər keçsə də unudulmamalıdır. Və biz bunu unudulmamaq üçün də belə bir tabloları analarına, gözəl evlatlarına, gözəl ailə üzvlərinə hədiyə elədik. Biz bura gələndə xeyli şəhid ailəsi gəlmişdi, şəkillərini tapmadı. Yəni, indi hazır olan şəkillər nə qədərdir və deməli, biz, nə etməlidirlər? Deməli, biz 4 gündür bu layihəni həyata keçirmişik. 4 gündür şəkillərimiz yetər qədər paylanıbdır. 750-yə yaxın, 600-750-yə yaxın şəkillərimiz paylanıbdır. Geri qalanlar da WhatsApp vasitəsilə bizə atılacaq hamısı. Biz baxacaq, sistemimizdə varsa onları təkrar düzəltdirməyəcəyik. Təkrar olmayanların da hamısını düzəltdirib, ailələrə birbaşa Merinos xalı fabrika satış mərkəzindən birbaşa ünvanlarına təmənnasız şəkildə göndəriləcək. Elə şəhid ailələri vardır ki, düzdür, şəhid ailələrinə pulsuzdur. Yəni, biz elanlarda yaxınlarız. Onun dostları, yaxınları əlavə sifariş vermək istəsə mümkünmü? Heç bir problem yoxdur, əlavə sifarişlər də verə bilərlər. Biz bunu qazanc məqsədli, reklam məqsədli eləməmişik. Biz bunu sadəcə milli qururumuz olan şəhidlərimizə görə eləmişik. Hazırdır. Elə bil ki, bunları şəkil verir.